Ledikdə bədbəht hadisə nəticəsində istirahətə gedən şəxs ölüb. Səngəçal qəsəbə sakini 1968-ci il təvəllüdlü Füzuli Seyfulla oğlu Haciyev turla Ledik rayonuna istirahətə gedib. Ledikdə Haciyev turdan bir az aralanaraq dərəyə tərəf baxmağa gedib. Bu zaman onun ayağı sürüşüb və təqribən 80 metrlik dərəyə düşüb. Hadisə yerinə Fövqəladə Hallar Nazirliyinin cənab mərkəzinin xüsusi riskli xilas etmə qüvvələri cəlb olunub. Görülən tədbirlərin nəticəsində Füzuli Haciyevin meyidi dərədən çıxarılıb və adiyyət üzrə təhvil verilib. Meyit daxili və xarici müayinə olunması üçün Məhkəmə Tibbi Ekspertiza və Patoloji Anatomiya Birliyinin Lənkəran rayon şöbəsinə təhvil verilib. Qeyd edək ki, Səngəçal elektrik stansiyası işçiləri Lərik rayonunda tur təşkil ediblər. Dünyasının dəyşən Füzuli Haciyev də həmin turla Leriş rayonu və Strayra gedənlərin sırasında olub. Faktla bağlı araşdırma aparırlar.